Dövlət Gömrük Komitəsinin əməkdaşları arasında Zəfər gününə həsr olunmuş Brain Ring intellektual oyununun final mərhələsi keçirilib. Oyunda komitə tərəfindən struktur bölmələri və komitə sisteminə daxil olan qurumların nümayəndələrinin təmsil olunduğu 34 komanda iştirak edib. Final mərhələsi isə 11 komandanın iştirakı ilə keçirilib. Bakı Baş Gömrük İdarəsinin kapitan komandası ən yaxşı nəticə nümayiş etdirərək birinci yerə layiq görülüb. İkinci və üçüncü yerləri isə enerji resursları və dəniz nəqliyyatında Baş Gömrük İdarəsinin enerji, tibbi xidmət idarəsinin Hippokrat komandaları bölüşüblər. Qalib komandalar mükafatlandırılıb və sertifikatlarla təltif olunublar. Qeyd edək ki, Brain Ring intellektual oyunu gömrük əməkdaşlarının fərdi inkişafı, məntiqi təfəkkürlərinin nümayiş etdirilməsi və komanda ruhunun möhkəmləndirilməsi məqsədilə təşkil edilib.